Halbuki hele kadınlar var ki onu pazvalet edirlər. Hele bir giyim giyinirlər ki adam sürü yolda geçir bir tane şap beli vursun böyle dalından. O da qayıdıb nəsə deyəsən ki gizsən sən açıb qoymuşsan mən də vururam da məzələrsən mənimlə. Niyə ora bura açıb göstərsən açmışsan da mən dəlləşdirirəm ləzzət edir mənə. Sən mənim təbiətimin hissi ilə oynayırsan. Kör gəzməliyəm gözümü belə tutub gəzməliyəm sənə görə. Abırlı giyində öf də ora bura. Nə vacibdir göstərsən göstərirsən mən də vururam şapalaqlayıram. Ləzzət edir mənə də. Şəfqət hissi oyadır. Baxıram içəridə təbiətin verdiyi hissdir. Evdən gətirməmişəm ki təbiət elə yaradıb. Niyə özümə əziyyət verib o nəfsimə qalib gəlməliyəm? Niyə əziyyət verməliyəm ki hazır açıb qoymuşsan şap belib vururam da. Xanım əgər abırlı giyinib normal giyinib küçəyə çıxsa yaxınlaşıb sataşan kişinin cavabını digər kişilər verəcəklər lazımı qədər. Heç onda xanıma ehtiyac yoxdur dönüb ona nəsə desin. Mən özüm şəxsən görsəm ki hansısa kişicik hansısa qadına abırlı həyalı bir qadına sataşırsa mən o kişinin boğazını üzərəm yolda görsəm. Bəli, biz qoymarıq hansısa zərif, incə, əxlaqlı bir qadına hansısa kişi kobud bir rəftar eləsin. Siz elə bilməyin ki, hər şey öz başınadır. Yox, biz bilirik sizin qiymətinizi. Biz qiymətləndiririk. Həyatda bizi yaşadan endorfin, serotonin hormonlarıdır. Həmən hormonları siz aktivləşdirirsiniz bizdə. Siz bizi sevindirirsiniz. Biz sizə baxanda gözümüz oxşuyur. Biz sizə baxanda şəfqət hissimiz oyanır. Testosteronumuz qalxır. Serotoninimiz endorfin ifraz etməyə başlayır. Və biz xoşbəxt oluruq həyatda, bəli. Biz onun dəyərini bilirik. Ona görə də biz sizə güldən ağır söz demərik. Biz sizi ömrümüzün sonuna qədər qoruyub saxlayarıq. Amma özünüzü qadın kimi aparsanız, xanım kimi aparsanız, əxlaqlı aparsanız.